Dünyanın ən kasıb bir evindənəm. Yoxsulluq, varlıq sındırmaz məni. Mən elə odara alışmışam ki, kədər tonqal olsa yandırmaz məni. Ömrün əvvəlində ehtiyac əzab. Gözünə ümidlə baxmışam dərdin. Əzabla döyünən əyilmək bilməz. Ümid mayasını çürütmək çətin. Yollarım bir yurda baş alıb gedir. Daha ayrılıqlar üstümə gəlməz. Yadların sınağı tufana dönə, bir çiçək mehrinə tablaya bilməz. Elə sınağından keçdim dağların, narahat yollar da mənə düz gəlir. Hər şeyi zəhmətimlə qazandığımdan, zəhmətim özümə ölümsüz gəlir.